360 kamera mağazasından hamıya salamlar. Anytek M12 Plus, ön çəkilişimiz 2K, arxa çəkiliş 1080, ön çəkiliş 170 dərəcədir, arxa çəkiliş 1080'dir. Bu modeldə GPS də var, baxa bilərsiniz. Yəni hərəkət sürətini videoda qeyd edir, hətta burada da sürətdə göstərir. IPS ekranla təchiz olunmuş modeldir, çox gözəl modeldir. Ekranı bu formada istəyinizə uyğun edə bilərsiniz. Ön və arxanı da görə bilərsiniz və yaxud da tək ön və yaxud arxa. Avtomobilin sönülü halında da çəkiliş edir. Bunun üçün əlavə hardwood kit kabeldən də istifadə elədik. Məsələn, maşını parking elədiniz, getdiniz. 24 saatlik çəkiliş rejimi də var. Bu da təhlükəsiz üçün çox əla bir şeydir. Və mobil telefona da çəkilmiş videolarda köçürtmək olur. Modeli 180 manat ödəməklə 64 GB yaddaş kartı ilə əldə edə bilərsiniz. Yalnız parking kabeli, hardwood kit kabel əlavə ödənişlidir. Quraşdırılma isə 20-25 manat civarında. İstəyənlər bizimlə əlaqə saxlaya bilər.